dinləyicilərimiz, hörmətli müəllimlərimiz və dəyərli şagird yoldaşlarım, sizi məktəbimizin canlı dalğalarından ilham dolu və biliklə zəngin Gələcəyin İşığı FM-dən səmimi qəlbdən salamlayıram. Mən 7B sinif şagirdi Əliyeva Nuray. Bugün sizə unudulmaz bir anı çatdırmaq üçün mikrofon qarşısındayım. Bugünkü verilişimiz tarix və həm də qürur mənbəyidir. Çünki bugün 16 oktyabr yalnız tarixi bir gün deyil, həm də məktəbimizin təşəbbüsü ilə yaradılan Gələcəyin İşığı FM-in radio layihəsinin 2 illik yubileyidir. 2 il əvvəl 16 oktyabr 2023-cü il tarixində fəaliyyətə başlayan radiomuzda məktəbimizin səsi olaraq ilk dəfə məzunumuz Azərin Şəfəqətzadə çıxmışdır. O an yalnız bir veriliş başlamadı. Eyni zamanda məktəb həyatında yeni bir səhifə açıldı. Azərin nümayiş etdirdiyi cəsarət, diqqət və yaradıcılıq ruhu hər birimizə göstərdi ki, şagirdlərin səsi, fikri və ideyası işıqlandırılmağa layiqdir. Bu an Gələcəyin İşığı FM-in ruhunu formalaşdırdı və radiomuzu məktəbimizin yaradıcılıq mərkəzinə çevirdi. Gələcəyin İşığı FM sadəcə bir radio platforması deyil, o hər bir şagirdin bacarığını və yaradıcılıq potensialını işıqlandıran, vətənpərvərlik və milli mənəviyyat ruhunu gücləndirən, ictimai düşüncəni inkişaf etdirən və nitq mədəniyyətini formalaşdıran bir təhsil layihəsidir. Layihənin təşəbbüskarı məktəbimizin direktoru Ramiz Novruzoğlu Ramazanovdur. Onun rəhbərliyi, təhsildə yeniliklərə yönəlmiş yanaşması və təşkilatçıların səyi nəticəsində radiomuz günü-gündən inkişaf etdi. Lənkəran Astara Regional Təhsil İdarəsinin dəstəyi ilə Gələcəyin İşığı FM-dən qısa müddətdə yalnız məktəbimizin deyil, həmçinin regionun diqqətini çəkən nüfuzlu və nümunəvi bir layihəyə çevrildi. Bu məktəbimiz üçün böyük qürur mənbəyidir və şagirdlərin yaradıcılıq imkanlarını genişləndirməkdə əvəzsiz rol oynayır. 2 il ərzində Gələcəyin İşığı FM-in efirində yayımlanan verilişlər həm maarifləndirici, həm də ilham verici olmuşdur. Bu müddət ərzində müxtəlif mövzulara toxunmuşuq. Tarixi qəhrəmanlarımızın həyat hekayələri, dünyaca məşhur alimlərin kəşfləri, milli və dünya mədəniyyəti ilə bağlı maraqlı faktlar, elmi yeniliklər, idman uğurları və gənclərin intellektual və mənəvi inkişafını dəstəkləyən mövzular. Hər bir buraxılışın əsas məqsədi şagirdlərin fikirlərini, yaradıcılığını və nitq qabiliyyətini önə plana çıxarmaq olmuşdur. Məsələn, son buraxılışlarımızdan birində biz Azərbaycan tarixi ilə bağlı nadir statistik məlumatları təqdim etdik. Bildiyiniz kimi, ölkəmizdə təhsil səviyyəsi son 10 ildə 27% artmışdır. Bu isə şagirdlərin intellektual inkişafına böyük təsir göstərir. Bizim radio layihəmiz də bu inkişafın bir parçasıdır. Hər səsimizlə gənc nəsilləri maarifləndirir, onların düşüncəsini genişləndirir və yeni ideyalarla ruhlandırır. Efirimizdə tarixi qəhrəmanlarımızdan bəhs etmək də böyük əhəmiyyət daşıyır. Azərbaycan tarixində dahi alim və dövlət xadimlərinin həyat hekayələri, onların zəhməti və uğurları bizə göstərir ki, hər bir gənc öz ölkəsi üçün elmi və mədəni irsi qorumaq üçün çalışa bilər. Son illərdə aparılan tədqiqatlar göstərir ki, ölkəmizdə gənclər arasında tarixi mədəni biliklərin səviyyəsi 20% artmışdır. Bu maarifləndirici layihələrin nəticəsidir və bizim radio bu prosesdə əvəzsiz rol oynayır. Həmçinin milli mədəniyyət və incəsənət mövzularına xüsusi diqqət yetiririk. Radiomuzda Azərbaycanın musiqi, rəqs və ədəbiyyat sahəsindəki nailiyyətləri, milli irsimizdən nümunələr təqdim edilir. Bu isə gənclərin mənəvi inkişafına, milli dəyərləri qorumağa və dünyada özünü tanıtmağa kömək edir. Əziz dinləyicilər, bu 2 illik fəaliyyət göstərir ki, Gələcəyin İşığı FM yalnız bir radio deyil, o məktəbimizdə və regionumuzda təhsil və yaradıcılıq
mərkəzi kimi fəaliyyət göstərir. Qarşıda bizi daha böyük layihələr, yeni səslər və parlaq ideyalar gözləyir. Hər bir şagirdin fikri, hər bir müəllimin dəstəyi və hər bir dinləyicimizin marağı bizim üçün əvəzsizdir. Biz inanırıq ki, gələcəkdə bu radio daha çox şagirdin yaradıcılığını işıqlandıracaq, onların ideyalarını reallaşdıracaq və məktəbimizin adını ölkə miqyasında daha yüksək səviyyədə tanıdacaq. Dəyərli izləyicilər, hörmətli müəllimlər və sevimli şagirdlər, bugünkü buraxılışımızda məktəbimizin radiosunun 2 illik yubileyini qeyd etdik. Mən Əliyeva Nuray, sizə məktəbimizin səsini çatdırmaqdan böyük qürur duyuram. Unutmayın ki, hər birimizin səsi dəyərlidir və gələcəyin işığı olmaq üçün özünüzdə güc, yaradıcılıq və əzmkarlıq tapmalısınız. Gələcəyin işığı FM olaraq biz həftənin 5 günü sizə elmi və maarifləndirici mövzular təqdim etməyə davam edəcəyik. Günün əlamətdar hadisələri, tarix yazan qəhrəmanlarımız, dünya şöhrətli alimlərin kəşfləri, idman uğurları və milli mədəniyyətimizdən maraqlı faktlar. Bizi dinlədiyiniz üçün təşəkkür edir, hər birinizə uğur, sağlamlıq və parlaq gələcək arzulayıram. Gələcəyin işığı hər birinizin ürəyində daim yanmağa davam etsin. Gələcəyin işığı FM, uşaqların səsi, gələcəyin nəfəsi. Mikrofon arxasından mən Əliyeva Nuray sizlə sağollaşıram. Səsimizdə qalın. Bilik və ilham yolunuz daim aydın olsun.